Anam deyirdi ki, bəs sən evlənməlisən, mən də təkəm, mənə də kömək lazım belə elə. Demək, indiki Nizami kinoteatrının yanında bir sevinç kafesi var idi. Bir nağaraçadan dostum da var idi, Allah rəhmət eləsin, Azad. Bu Azad dedi ki, Cavanşir, bəs bizim filan gələn həftə toyumuz var. Dedim ki, dedi, bir yaxın adamlar var, əslən Laçınlandılar. Mən də o ailənin oğlanları ilə dostum. Hə, bəs gedə bilərik, dedim gedərik. Gəldik toya, o vaxtki toylarda adam 50 nəfər, 60 nəfər olardı belə, çox böyük olmazdı. Hə. Gəldik toya, gördüm ki, çox gözəl məclisdir. Elə bir ki, mən oturmuşam, mən də o vaxt qarbon çağda mən də oxuyuram. Mən oturmuşam, məndən sağda, indiki həyat yoldaşım, Xalidə xanım, yanında qardaşıdır, gəlinləridir, belə. Baxıram, görürəm ki, bunlar heç baxmırlar mənə də. Bilirsiniz, o muzikanta baxmayanda muzikant özünü narahat hiss edir. Sən ora getmirsən çalıb oxumağa, sən özünü cəzb eləməlisən. Sən o pis fikirlə yox ha. Sən sənətini elə təqdim eləməlisən ki, səni qəbul eləyiblər yoxsa yox, bunu bilməlisən. Diqqətim qaldı Xalidə xanımda. Məclis bitdi. Mən dedim ki, Azad, sən bu ailəni yaxşı tanıyırsan. Dedi ki, bəli. Dedim ki, nətər eləyək ki, əlaqə yaransın. İndiki zamanada muzikanta çox asan qız verirlər. Ki, bu qazanır, gətir, gətir. O vaxtı muzikanta çətin qız verirdilər. Yəni, biləsə də bəzi musiqiçilər bəzi şeylərə meyilli olurdular, narkotika, içkiyə, nə bilim, qumara, nəyə, nəyəsə belə. Bunların məhlələrinə getdim. Hətta bir dəfə qardaşı, sən demə, həyətdə odun yarırmış. Bir də gördüm ki, əlində balta bir nəfər mənə tərəf gəlir. Laçınlıdırlar da. Hə, ki, mənə qalq ki, sən nəyə gəlmişsən bura? Dedim ki, mən hara gəlmişəm? Mən sənin evin içində gəlməmişəm ki, küçədə yaxşı eləmişəm gəlmişəm. Mən buradan keçməyə ixtiyarım yoxdur, sənə nə var, nəyə gəlmişəm? Hə, biraz sözümüz çək gəldi elə, dedim, özə balta ilə zadla gəlmə, baltağı qoy yerə, söhbət edirsən, sözü de gör, nə deməksən? Hə, yox, sən bir də buralarda görürüm, deyim, sən mən buralarda çox görəcəksən. Bir dəfə yox, çox görəcəksən, baltanı da apar qoy həyətə. Bunun atasında 0-1 vardı, mənim də. İndi biraz yuxarı ilə gedirəm də, mən də. Mən danışa bilmirəm, bilirsiniz nəyə görə, nə məktub aparım, gətirən yoxdur. Nə internet yoxdur, nə telefon yoxdur, nə bir şey, indi nə var ki? Hə, heç zat yoxdur, əlaqə yaratmaq mümkün deyil. Bunların bir qohumları telekanalların hansındasa çalışırdı, yoxsa nə isə belə bir şey var idi, qızıdır. O mənə dedi ki, siz bizim məhliyə gəlib eləyirsiniz, qonşular, zatlar bilir, belə elə. Bununla bir təhər belə əlaqə dedim, yaradın da belə. Hə, bu atası deyib ki, rəhmətli kişi demişdi ki, biz muzikanta qız verməyə hazırlaşmırıq. Məndə də artıq məlumat vardı ki, bunun kiçik qardaşı qarmon çalır, o ortancıl qardaşı tar çalır. Mən dedim ki, bəs sabahları bunlar başqa bir aliyə elçi gedəndə bunlar da həmin sözü deyəcəklər axı ki, sənin oğlun qarmon çalandı, Cəlal kişi. Bəs bu nə təhər olacaq? O sualın qarşısında kişi rəhmətli gülmüşdü. Demişdi ki, yox, mən pis mənə də deməmişəm. Mən deyirəm, yəni ki, hələ biz hazırlaşmırıq belə elə. Nə isə, günlərin bir günündə bir şanlı məktub yazdım. Verdim həmin Reyhan xanıma, dedim, bunu çatdırarsınız Xalidə xanıma. Yazdım ki, mən gələrəm sizin evin yanına, imkan olarsa bir 5 dəqiqə, 10 dəqiqə bir təhər eləyək ki, alınsın bizim görüşümüz. Uzaqdan uzağa söhbət eləyək. Hə, bu yox cavabı gəldi mənə. Üstündən biraz keçdi, bir dənə məktub göndərdi. Bu səfər dedi ki, dedi, mən gələrəm, ancaq bu şərtlə ki, orada artıq əski hərəkətlər olmasın. Gəldi, mən dedim ki, bəs anam da gəlibdi, belə indi fikriniz nədir, deyin. Gördüm, qıpqırmızı qızarıbdı, elə bir şamama kimi qıpqırmızı pörtüb, danışmağa taqəti yoxdur, rəng
bir tərəfdən gedir, bir tərəfdən qırmızı gəlir, bir tərəfdən ağarır, bozarır. Gördüm ya, bununla danışmaq mümkün deyil. Belə uzun sözün qısası gəldi bizim nişan günümüz. O mənə birinci dəfə dedi ki, mən demirəm səni belə yağbal içində saxlayacağım. Necə dolanarıq, yəni nə olar onu da yiyərsən, içərsən, giyərsən. Mən demirəm ki, hər şey eləyəcəm sən. Necə yaşayarıqsa, nə qazanarımsa o olacaq. Mən səni aldatmıram. Yəni mən imkanım var, amma mən demirəm sənə ki, ay belə olacaq, asıb kəsməli. Yəni onun o sözləri mənə çox xoş gəldi. Bizim toyumuz da elə olan həyətində olur. Ailə qurmaq çətin deyil, asandır. Ailəni saxlamaq çətindir. Ailədə özü təsdiq eləmək çətindir. Əvvəla mənim ailəmin bugünə gəlib çatmağında mənim anamın çox böyük xidmətləri olub. Çox böyük xidmətləri olubdur. Siz inanın ki, bəlkə də mənim anam olmasaydı, mənim ailəm dağıla bilərdi. Bəlkə də Xalidə xanım yerinə başqa bir xanım olsaydı, tab gətirməzdi, dözməzdi. Demək, ailə qurmuşuq, elə üstündən bir həftə keçib, gəldim toydan, qarmonu qoydum, getdim. Getdim da, həmişəki həyat tərzidə, getdim, təkəm də bezpridel adamam. Bizi nəyə görə? Ana nə qədər nəzərdə saxlasın? Ana kişi deyil, yəni ana o ata etdiyi təzyiqi ana eləyə bilmir. Bu belədir. Mən də idman, sonra toy, məclis, sonra nətə deyim sizə, çılğın adam, quruq, zat, belə dairə, zat, dost, tanış. Evə gec gəldim, qapını açanda bir dəfə oldu. Qapını açan mənə qədər ki, bu vaxt adam evə gələr. Elə bu deməyi görmüşdü, bir dənə şillə vurdum buna, göz şişdi, oldu qapqara. Şillənin səsinə anam oyandı, bu adam vurulandı, vay gözüm, vay gözüm. Üstündən bir iki-üç gün keçmişdi, qardaşı zəng eləyib ki, bəs nə var, nə yox, necəsiz? Bu deyib ki, yaxşıyan deyib ağlayıb telefonda. Deyən kimi, 5-10 dəqiqə, 15 dəqiqə, yarım saat qardaşı gəlib evə, oturub bizdə, gözdə şişib göm-göydü. Mən içəri girdim, amma çox mədəni adamdılar, çox. Bu mənə qayıtdı ki, adam-adamı helə vurar. Biraz köbut dedi. Dedim, bir dəqiqə olar səni koridorda. O dedi, buyur. Dedim, ayaqqabılarını giyindi. Dedim, bir də bura gəlmə. Qayıtdı ki, yaxşı gəlmərəm. O gedən getdi, bizə 2 il gəlmədi o. Və başa saldım onu, dedim ki, 4 qardaşın yox, 40 dənə də qardaşın olsa. Bu qayda başqa cürdür bu evdə. Mən sənət adamıyam. Mən sən gəlib bura təzə, köhnə kəndə təzə dəb qoya bilməzsən sən. Sən yavaş-yavaş adaptasiya olacaqsan və qəbul eləyəcəksən. O vurmaq mənim anamın da başına gəlmişdi. Atam da anamı gəlin gələndə, atam gec gəlib evə. Anam deyib ki, adam bu vaxt gəlir evə, ay Yirşad deyəndə o şillədən bir də anama dəymişdi. Onunla da bitmişdi hər şey. Bilirsiniz, evin xanımına ərinin şilləsi çox qiymətli olur. Həm müsbət mənada, həm mənfi mənada. Bir dəfəlik nəticə çıxartmaq deməkdir. Ki, ağlığı başlayıq. Bu mənim üçün yenilik idi. Yəni, mən öz ailəmdə belə şeylər görməmişdim. Hər ailənin öz qanunları var. Yəni, bizim ailədə belə deyildi. Bu tək uşaq olubdu. Bu, yəni, özü gedib, girib, çıxıb. Anası nə qədər də nəzarət eləsə ana, Cənaşı müəllimin bir sözü var, həmişə deyir, ata kimi nəzarət eləyə bilməz. Amma bizim ailədə elə şey yox idi. Yəni, mən görməmişdim evə gec gəlmək. Mən onları bilmirdim. Yavaş-yavaş mən o qanunlara tabi oldum. Yəni, ailəmi qorumağa görə. Yəni, qaynanam da başa saldı, dedi ki, belədir, cavandır, bunun işi budur, bu tez gedər, gec gələr, belə olar. Elə-elə, yavaş-yavaş. Nə oğlum, nə də qızım. Mənə sən deyə müraciət eləməyiblər. Telefon eləyəm, deyirəm ki, alo, ata sizsiz, necəsiz, nə var, nə var, bax, siz sözü var. Siz sözü var. O siz sözü mənim üçün
dünyadır, var devletdir. Bilirsiniz, o siz sözünü evlat valideynə sən deyər də. Yaxşı, oturmuşuq çörək yeyirik, çay içirik, uşaq da oynayır. Bu, sən çaşıb bir dəfə sən deyə bilməz. Helə deməlidir, biz helə görmüşük axı. Ancaq o tərbiyəni Xalidə xan verir. O evin bugünkü vəziyyətində mən qazanıb gətirmişəm. Xalidə xanımla anam bu evi qurub düzəldiblər. Belə bu ailədə mənim anamın qoyduğu qayda qanunu yoldaşım 100% qəbul edir. Bu günə qədər 36 ilə keçir. Xalidə xanımla Güllü xanımın arasında, yəni həyat yoldaşımla anamın arasında mən görməmişəm ki, bunlar bir gün küsürü qalsınlar. Bax, bu əziz günahın olsun. Yəni, onu görməmişəm mən, hiss eləməmişəm, bilməmişəm ki, bunlar nətər bunlar qaynana gəlin ola bilərlər ki, özü mən sizə onu da deyim ki, mənim yoldaşımın da xasiyyəti ağırdı, anamın da xasiyyəti ağırdı. Bunlar, o deyir ki, gəlin qaynanaya çəkər, düz deyirlər onu.